Gürcüstanın Nergeyeti kəndində torpaq sürüşməsi baş verib. Nəticədə 9 nəfər həyatını itirib. Təbii fəlakətə güclü yağış səbəb olub. Torpaq sürüşməsi zamanı tamamilə dağılan 4 evdə 10 nəfərin olduğu bildirilir. Sakinlərdən biri xilas olunub, bir nəfərin isə axtarışı davam etdirilir. Axtarış xilas etmişlərinə 200-dən çox xilas edici və xüsusi texnika cəlb edilib.